Prezident İlham Əliyev və Signify şirkətinin icraçı direktoru Erik Rondolat arasında keçirilmiş video konfransdan bir il keçməmiş. Şirkət artıq Azərbaycanın üz şəhərində elektrik enerjisinə əhəmiyyətli dərəcədə qənaətlə bağlı bir sıra işlər barədə məlumat verib. Signify şirkəti Bakı, Sumqayıt və Şamaxı şəhərlərində LED lampalar quraşdırmaqla küçə işıqlandırma layihəsinə həyata keçirir. İlk mərhələdə bu layihə işıqlandırmanın ümumiyyətlə olmadığı küçələrdə həyata keçirildi. Bu işlər çərçivəsində Bakının binəqədi, Nizami, Surəq qənu Nəsimi Xəzər və Sabunçu rayonlarında küçələrə 20 minlərdən artıq LED lampalar quraşdırılıb. Layihənin 90 95 faizi tamamilə həll olunubdur. 5 faizi təhvil ə, yaxın zamanlarda təhvil veriləcək. 60 65 faiz sütunlar enerji, enerji ilə təmin olunubdur və ə, düzgün işıqlandırma Bakı şəhər küçələrində və digərlə şəhərlərin küçələrində tətbiq olunubdur. Bütün quraşdırılmış çıraqlar ağıllı idarəetmə sisteminə inteqrasiya oluna bilər. Hələ o sistemə qoşulmadan bu çıraqlar 50%-dən artıq elektrik enerjisinə qənaət edir. Ümumi layihə 3 şəhər üzrə 1000 kilometrdən artıq məsafəni əhatə edir. Raci Məmmədssalahov bildirdi ki, bu layihələr bir şəbəkəyə birləşdirildikdən sonra elektrik enerjisinə 80%-dən artıq qənaət etmək mümkün olacaq və Bakı şəhərinin işıqları ağıllı şəhərin komponentinə çevriləcək. Layihə çərçivəsində şəhərdə, 3 şəhərdə 803 küçədə onların 706-sı Bakı, 79-u Sumqayıt, Şamaxıda isə 18 küçə işıqlandırılıb. Şirkət həmsinin Bakı şəhərinin memarlıq üslubuna uyğun olaraq şəhərin orijinal atmosferini qoruyan Bakı Şampan adlı isti işıq rənginə malik lampa istehsal edib.